Three thousand five hundred. 3500 dolar təklif var. 3500 dolar 1, 3500 dolar 2, 3500 dolar 3. Please. 900 dolar 1. Təklifin nədir qardaş? 900 səndən qabaq deyilib elə. 50 olmaz axı 100 qaldırır. Qardaş gözlə orada zəhmət olsun. Sən elə heç kim bura çağırmayıb. 1000 dollar təklif edirsən, 1000 dollar təklif var, 1000. 1000 dollar 1, 1000 dollar 2, 1100 təklif var. 1101, 1102, 1103. Lot number 6, Chevrolet Tahoe 2004. 500 dollar start bid. 500 dollar təklif var. 100-100 qaldırırıq, 600 təklif var. 700 təklif var. 800 təklif var, 800. 900 təklif var, 900. 900 dollar 1. 1000 təklif var, 1100 təklif var. 1100. 1200 təklif var. 1200 dollar təklif var. 1200 dollar 1. 1300 dollar təklif var. 1400 təklif var. 1400. 1400 dollar 1. 1000